Türkiyədə koronavirusla mübarizəyə dəstək məqsədi ilə biz bizə yetərli türküyüar ilə milli həmrəylik kampaniyasına start verilib. Qalanews.com saytı xəbər verir ki, bu barədə Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan bildirib. O kampaniyanı açıq elan edərək 7 aylıq məbləğdə yardım fondunu ayırdığını deyib. Nazirlər və deputatlar da kampaniyaya qoşularaq iyanə ediblər. Ərdoğan bəyan edib ki, kampaniyanın keçirilməsinin əsas məqsəd çətin vəziyyətdə qalan vətəndaşlara yardım etməkdir. Türkiyə prezidentinin sözlərinə görə ölkənin hər bir bölgəsində ehtiyacı olan insanlar müəyyən ediləcək və yığılmış vəsaitlər onlar üçün xərclənəcək. Qeyd edək ki, Türkiyədə 10827 nəfərdə COVID-19 aşkarlanıb, 168 nəfər virus qurbanı olub.